Ağsu aşırımında yanğınla nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Bakı-Şamaxı-Yevlax avtomobil yolunun Ağsu dolaylarından keçən hissəsində hərəkətdə olan Mercedes markalı minik avtomobili bugün axşam saatlarında idarəetmənin itməsi nəticəsində yoldan çıxaraq dərəyə aşıb. Ağaca çırpılan avtomobil zərbənin təsiri nəticəsində yaranan qısa qapanma zamanı yanmağa başlayıb. Sürücü avtomobilin yoldan çıxdığı an özünü aşağı atıb, yüngül xəsarət alıb. Hadisə yerinə Ağsu rayon təcili və təxirə salınmaz tibbi yardım stansiyasının əməkdaşları və Ağsu Dövlət Yanğından Mühafizə hissəsinin avtomobilləri və canlı qüvvəsi cəlb olunub. Avtomobil tamamilə yanaraq yararsız hala düşüb. Yanğın söndürənlər alovu tam söndürüb və meşə zolağına keçməsinin qarşısını alıb. Faktla bağlı Baş Dövlət Yol Polisi İdarəsinin İstintaq və Təhqiqat Şöbəsi tərəfindən araşdırma aparılır.